200 kvadratmetr Şəhid Adasına bu yerdən verilir. Bu da başlayıb, Sənan Cami var, əlində sənədləri var, özü danışanda göstərəcək. Ancaq buna mani olan qüvvələr. Kimsə bu yaxınlarda peyda olur. Deyin mənim dədəmim, biri deyir dədəmimdir, yüz deyirəm, biri deyir nənəmimdir. Kanalımıza müraciət edən bir qrup şəhid atası problemlə üzləşdiyini deyiblər. Şəhid Zahid Zahidlinin atası Zahirov Azadın sözlərinə görə, Prezident aparatının göstərişinə əsasən Yardımlı rayon icra hakimiyyəti onlara kiçik torpaq sahəsi verib. Elə bütün problemlər bundan sonra başlayıb. Belə ki, rayon sakini Qeybov Akif şəhid valideynlərinə dəstək olmaqdansa, onları məhkəməyə verərək, əvvəllər müqavilə ilə ona məxsus olan torpağı yenidən geri almaq istəyir. Şəhid atası kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Sadıq Əbəsədullah Məhərrəm oğlu, yardım rolun bürcümü kənd sakini, müəllim. Dələli şəhid atasıdır bu Kərbəlayı Azad. Yəni, bura boş bir sahə idi. Yazıya gələr kimsə, yazıya gələr. Buraya, mən bilən, musiqi məktəbi olur keçmişdə. Bura söküldü, şəhidlər xiyaban əvvəl vardı, musiqi məktəbi vardı. Keçdi, başqa yerə getdi. Və də müraciət olundu. Dövlətimizin, yəni rəhbər prezident aparatı tərəfindən, yardım rolunun icra hakimiyyəti tərəfindən bu yerdən, yəni 200 kvadrat metr şəhid atasına bu yerdən verilir. Bu da başlayıb, Sənan Cami var, əlində sənədləri var, özü danışanda göstərəcək. Yəni bu kişinin ona ehtiyacı yoxdur maddi cəhətdən. Ancaq gör burada neçə insanlar, o kasib insanlar buradan çörək qazanı birinə aparacaqlar. Yardım üçün. Həm gözəlliyinə görə rolun mərkəzində gözəl bir tərtibatda bir bina tikilib, həm də burada iş, yəni prezidentimiz nə deyir? Deyir, bekar olmasın, kimsə bazarırsa iş adamları, əlindən gələn işlər, ancaq buna mani olan qüvvələr. Kimsə bu yaxınlarda peyda olur, deyin mənim dədəmim, biri deyir dədəmimdir, yüz deyirəm, biri deyir nənəmimdir. Problem odur ki, mən şəhid atası Zahirov Azad Şükürovlu, Zahid Zahirlinin atasıyam. Prezidentimizin son fərmanində 4 dənə medal alıb Zahid Zahirli. Bir dənə də rəşadət ordeni, üçüncü dərəcəli rəşadət ordeni, axırıncı fərmanı əsasən. Biz dövləti həmişə dəstəkləmişik, prezidentimizi həmişə onun arxasındayıq. Ancaq bəzi məsələlər vardı, bəzi, mən bu elə adamlara tamahkir insanlar deyəm. Rayonda o adam hamı bilir ki, o bir kasıb adam idi, odun daşıma ilə satmaqla məşğul olan adam idi. Qeybov Akif, o hansı məqsədlə bu var dövlətə sahib olub, çoxluca il ərzində 5 dənə MMC-lər adını dəyişədi, bir dənə MMC-si var, amma adı dəyişə-dəyişə, vergidən yayınır bu adam. Buna dövlət qurumları göz yumur, xahiş eləyəm, onun işləri araşdırılsın. Xarici dövlətlərə. O həmin, fəaliyyət sahəsi nədir bəs? Fəaliyyət sahəsi tikinti ilə məşğuldur. İndi bu saat Neftçalada gömüş ferması var. Yəni buradan taladığı əmlakı Neftçalada. Bilərsiniz, YouTube kanallarında, televiziya kanallarında onun haqqında məlumat verildi. Neftçala icra başçısının tutulması, keçmiş başçısı tutulan vaxtı o rüşvət verənində yaxalandı o. Nəyə görə rüşvət alanı tutdular, bunu bıraxdılar. Bunun məqsədi nədir? Bu təzyiq göstərir. Bəs rayonda kimdir onun adamı ki, ona dəstək olur? Onun rayondan heç kim dəstək yox. Ancaq o harasa məhkəməyə müraciət eləyib. Məndə o qərarın surəti var. Həmin qərar bu daha. Əli Bayramlı apellyasiya məhkəməsini şikayət eləyib. Oradan qərar çıxardıblar. Şirvan İnzibati Məhkəməsi, mənim işimin dayandırılması. Səbəb nə göstərirlər? Səbəb göstərir, icra hakimi güya qeyri-qanunu verib bu torpağı. Bu torpağı 2014-cü ildə onun atasına icarəyə verilibdir. İcarə müddəti belədir ki, 3 il müddətinə tikinti aparılmayıbsa, o ləğv olunur. O da həmin vaxtlarda tikinti aparılmayıb burada. 7 il üstündən keçməyinə baxmayaraq, mən prezidentə müraciət etdikdən sonra müraciətimə əsasən icra başçısına sənədlər göndərilmişdi. İcra başçısı da bu sahədə mənə 2 sot torpaq ayırmışdı. Mən də həmin sənədlər məndə vardı. Bu sənədləri icra başçısı Ayaz Əsgərovun qolu, bu da Mahir Mirzəyevin qolu. 2
12-sədə üzrə məlum olur. 11 noyabrda, birinci sərəncamı 01 sentyabrda olubdu, 130 kvadrat verilmişdi buradan. Yenə də həmin Akif maniyyət öyrətdiyinə görə. Hansı şəkildə maniyyət öyrədir sizə? Maniyyət öyrədir, gedir başqa yeri şikayət edir, mənim burada torpağım vardı. Onun atasının adına 400 kvadrat metr olubdu. 400 kvadrat metrdə buranı sonradan ölçüblər, biçiblər, Kardinal şöbəsindən Bakıdan nümayəndə gəlib ölçübdü. 530 kvadrat metr olub bu ərazi. Həmin bu ərazidən də mənə 200 kvadrat metr. Bir şey soruşum. Ola bilər ki, onun icra başçısına problem var. O verdiyinə görə sizə problem yaradır, yoxsa... Yox, icra başçısı gözəl bir insandır. Yox, o həmin vətən insanın oyla problemi var bəlkə. Ondan heç yox. O gedib Neftçalada indi işləyir. Gömüş verması var orada. Bəli. O rüşvət xor insanlarla əlaqəyə girir, rüşvət verir, belə şeylər və məhkəmə qərar çıxardı bu işin dayandırılması ilə. Mən də... Siz də dayandırmışsınız yəqin ki, işi, yoxsa? Bəli, bu da dayandırmışam, işi dayandırmışam. Qutarmışdım, əgər dayandırmasın. Bunu dayandırmasaydım ki, qutarmışdım. Mən də kiçik dükkanım vardı, dükkanı da göstərəcəyəm. O dükkan da arendadır. İcarə verir. İcarəçi də kimdir? Şəhid övladı. 90-cı ildə polis serjantı şəhid olmuşdu. Onun övladları bizim gözümüzün qabağında böyükdür. İndi o binanı tikmişdi. İcarəyə vermişdi. İndi deyir, axsaqqal, mənim özümə də ehtiyacım. Mən dedi, işləmirəm, dükkan açmaq istəyirəm. Mən yanvarın axırına çıxmağımı məsləhət bildim. Mən dedim, bəli, bizim şəhid ailələrinə böyük hörmətimiz var. Əsasən də şəhid uşaqlarına böyük hörmətimiz var. Mən onun sözünə görə, yəni o xahişin yerinə yetirim, mən də xahiş elədim icra hakimini. İcra hakimini də çox gözəl. Burada mənə 200 kvadrat metr sahə ayırdı. Bu da mənim sənədim. Və indi bu məhkəməyə verilib ki, mən yanvarın axırına bunu qutarmalıyam ki, dükkanı boşaldım, həmin şəhid övladına verim, o da özü üçün biznes qursun. Amma indi Akif kimi rüşvət xordur, imkan vermir, məhkəməyə verir, ora bura çağırır. Məhkəmədə də nümayəndə getmişdi icra hakimindən, orada səsləndirməyib ki, bu şəhid atasına verilib. Kanallarda görürsən icra başçısı haqqında yazırlar ki, Akifin adamları yazdırır. İcra hakimi çox gözəl insandır, şəhidlərə həmişə diqqət yetirəndir. Bu şəhid ataları hamısı bilir. Şəhidlərin bütününün mərasimində iştirak edir və qəbulunda olur, çox gözəl bizi dinləyir. Nə problemlərimiz var, həll edir. Ancaq Akifin bu cür hərəkəti bizi narahat edir. Bu ömür işimizi görək. Burada indi 4 dənə, 5 dənə fəhlə işlərdir, evinə çörə yaparar. Bilirsiniz, yardım rayonu kasıb rayondur. Ancaq heç olmasa iş görən adamlara dəstək olmaqdan, özü qaçıb buradan gedib Neftçalada gömüş verməsi saxlayır. Amma yardımda bilmir, əmisi uşaqları çörə üçün gəzir, iş üçün gəzir. Buna bizim kimi iş görən insanlara köməkli eləməkdən, halbuki bizi qoymur ki, iş görək. Bura kimi 200 kvadrat verir. Koordinat vurulub. Sənəddən hazırlanır. Buradan bu tərəfə, bat kimə, bura necə ora zibilli idi, bax oraya, zibilli idi burada. Bura Heydər Əliyev prospekti. Biz vicdanımıza sığışmır ki, Heydər Əliyev prospekti belə zibilli olsun. Bax, görürsən, 100, deməli buradan Əl Kömək şəhid atasına 200 kvadrat yer verilib. Bir də o biri şəhidə də 130 kvadrat. Demək, idrar başçısı şəhid ailələrinə kömək məqsədindən burada? Kömək məqsədindən həmin bu ərazini veribdir. Sağ olsun. Bax, bu da, bax, görürsən. İndi bunlar da işə başlayanda o zibilliklə təmizlənəcək. Necə mən təmizləmişəm? Bəs eyni problem onlar üçün yoxdur ki? Onlar üçün də yazıb veribdir. Onlar üçün də, onlar hələ tikintiyə başlamayıb ki. Onlar da başlayanda, onların hələ mənim əvvəldən mənə verilibdir, mən işə başlamışam. Amma onların hələ sənədləri hazırlanırdı. Sənədləri, onlar da başlayanda, onlar üçün də həmən problemdir. Xayiş. Onu xayiş edirəm. Məhkəmənin bax gözünün qabağında bu boyda bina tikilirsə, bax, məhkəmə, bu boyda bina tikilirsə, bunu rayon ictimaiyyəti hamısı bilir. Bir dənə adamın narazılığı yox. Ancaq Teybov Akif atasının adını
götürmüştün bunu icariye, tikirdin. 2017-ci ildə bu qərar ləğv olunub. Bu boş sahədir. Boş sahədir də mənə icra başçısı bunu sərəncamı ilə verir.